Koronavirus pandemiyası ilə bağlı tətbiq edilmiş səyahət məhdudiyyəti bütün dünyada olduğu kimi Türkiyədə də reaktiv yanacağa tələbatı sıfıra indirib. Bunu Sokar Türkiyə Emal və Neft Kimya İşbirliyinin rəhbəri və Petkimin baş direktoru Anar Məmmədov bildirib. Onun sözlərinə görə Star Neft Emal zavodunun texnoloji avadanlığı sayəsində reaktiv yanacaq istehsalını 100% dizel yanacaq istehsalına çevirib. Bu dəyişikliyin sayəsində illik 4,6 milyon ton dizel yanacaq istehsalı 6 milyon ton çatıb. Beləliklə, Türkiyənin dizel olan tələbatının 25%-ni Star qarşıladı. Keçən il istehsalımızı artırdıq və ümumi neft emalı zavodunda istehsalı 10,5 milyon tona çatdırdıq. Bu il 11 milyon ton həcmində istehsal hədəfləri deyə Anar Məmmədov bildirib. Pandemiya dövründə neft-kimya məhsullarına tələbatın artdığını dilə gətirən Anar Məmmədov qeyd edib ki, Petkimdəki bəzi məhsullar tibbi avadanlıqların istehsalında istifadə edildiyi üçün tələbdə də artım müşahidə edilib. Pandemiya ilə birlikdə termoplastik məhsulları olan tələbatda 17% artım olduğunu müşahidə etdik. Bu dövrdə daxili bazarın ehtiyaclarını ödəmək üçün çox çalışdıq. Hər il ixrac çempionu oluruq, deyə Anar Məmmədov qeyd edib. Nərmin Aydınqızı, Baku TV.